xalq artisti Zümrüt Məmmədovanın bacısı. ASTV-nin rejissoru Arzu Məmmədova 50 yaşında koronavirustan dünyasını dəyişib. Xəbər zamanı xəbər verir ki, bu haqda Zümrüt Məmmədova məlumat verib. Bacım gecə saat 2-də vəfat etdi. Bugün dəfn olundu. Allergiyası var idi və bir həftə əvvəl vaksin vurdurmuşdu. Ona peyvənd olmazdı. 3 gün idi koronavirusa da yoluxmuşdu. Axşam vəziyyət ağırlaşdı və gözümün qabağında dünyasını dəyişdi. Bacımın 50 yaşı var idi. 2 övladı qaldı.